Artıq məlum olduğu kimi, fevralın 19-u İranda parlament seçkiləri ilə əlaqədar vilayət Quliyevin səfəri təxirə salındı. CAMAH Analitik İnformasiya Mərkəzinin yaydığı məlumata görə, Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatının lideri Dr. Mahmud Əli Çehraqaninin hüquqlarının pozulmasına və qanunsuz həbsinə etiraz əlaməti olaraq, CAMAH Mərkəzi Komitəsi Təbrizdə bəyanat yayıb. Bəyanatda Cənubi Azərbaycan əhalisi seçkilərdə iştirak etməməyə çağırılıb. CAMAH-ın məlumatında o da bildirilir ki, əhalinin böyük hissəsi Dr. Çehraqanini dəstəkləyərək seçkilərdə iştirak etməyəcəklərini bildiriblər. Mahmud Əli Çehraqani hazırda həbsdə saxlanılır və ailəsinin onunla görüşməsinə icazə verilmir.